Yaxşı, yaxşı. Dostlar, kardeşim oğludur. Adı Həbibdir, Həbib. Salam elə, salam elə. 2 yaşı var, elə tam danışa bilmir. Sür də sür. Əmi də əmi. Əmi. Ay, yaxşı. Nə sürürsən, orada deyilən, nə sürürsən? Nə sür, nə sür? Nə sür? Əmi. Əmi. Maşını aparım Monkey'a. Maşın pis içindedir. Thank you.
Toyuğun sinesi, bir de aş. Sağ olsunlar, Allah razı olsun. Asıl idmançı yemeği. Bu yağlıdır diye əzələr inkişaf elətdirmək istəyənlər çox da məsləhət görmürəm, amma bu əsl idmançı yeməkdir. Sağ olun qardaş, sağ olun. Allah razı olsun. Sağ olun. Təşəkkür edirik. Hasan kafeyə təşəkkürümüzü bildiririk, çörəyimizi yedik. Kimin də bu yeməyi barədə kimsə nəfsini oyatdıqsa, üzürlə hesab eləsin. İndi bu videodur. Videoda çəkməliyik, gündəli qidalarımızı göstərməliyik. Ona görə kimin ürəyi istəsən üzürü saysın. Bilmem, elə insanlar var ki, məsələn, onları alıb yiyə bilmir. Ona görə mənə də başa düşərsiniz Allahın köməyi ilə. Gedək bir kokteyl içək, protein, əzələyəcəyiz. Zəng eləmişdim, mən də gəldim. Gəlir sənə qurban ol. Allah eləməsin. Mən də
Mənə nə lazımdır almışam. Belə başıma mən dönərəm. Allah sizi mənə çox görməsin. Sağ ol. Mənə can. Hələ indiyəcək məsələnin başqa cürə çıxmasını. Sən burada ayaqasan da mən körlük çəkməmişəm. Şükür Allah. İstədiyimi belə o Allah gətirib yetirib. Çox şükür. Allah çox sizə Allahın işi. Uzun ömür versin. Can. Deməli dostlar, ehtiyaclı bir ailəyə gəlmişik. Baxın, şərait budur. Qala. Başqa nəyə ehtiyacınız olsa, deyərsiniz, gətirərəm. Ərzaqlarınızı qoyun. Elə dostlar, axşam yeməyinə. Məşdən çıxdı, yemək yeməli. Dostumuz yeni obyekt açıb. Salam aleyküm kardeş, necəsən? Nə var nə, hər vaxtın xeyir olsun. Bizə bir yaxşı kabinetinizdən göstər, oturaq. Sağ olun. Xeyir olsun, xeyir olsun kardeş. PlayStation salonlarda, yəni belə keyfiyyətli yeməklər verilmir. İlkdir ki, rayonumuzda, Prospekt adlı məkanda belə yeməklər verilir. Allah Kənan bəydən razı olsun. Bəh, bəh, bəh. Yüksək keyfiyyətli yeməklər, yüksək keyfiyyətli məkan. Yəni bir rayona görə çox yəni keyfiyyətlidir, çox gözəldir. Masallı rayonun mərkəzində, Prospekt adlı məkanımızda buyurub gələ bilərsiniz. Baxın, burada. Prospektin müdiriyyətinə təşəkkürümüzü bildirdik ki, bizi belə qarşıladılar. Allah canınızı sağ eləsin, qardaş, siz də sağ olun. Əsl idman kokteyli, protein dolu. Mən dostlar, Rahi Təmirdin bir gününü izlədiniz. Təşəkkür edirəm axıra kimi izlədiyiniz üçün. Allah razı olsun. Və Allaha şükür edirəm belə bir yaşam üçün, yəni belə bir həyat üçün Allaha şükür edirəm. Şübhəsiz həyatı verən də, alan da Allahdır. Allah bizlərə bu cür bir həyat verdiyi üçün yəni şükür edirəm və çalışıram ki, ətrafımda olan insanlar da idmançı olsunlar, bu həyatı yaşasınlar. Allah sizi var eləsin. İzlədiyinizə görə təşəkkür edirəm. Bir də videonu paylaşıb kanala abunə olun ki, bizi izləyənlərin sayı çoxalsın və düzgün təbliğat keçsin inşallah. Kameraman Adilə də təşəkkürümü bildirirəm. Allah razı olsun, əziyyətimizi çəkir. Əslində kameraman bərbərdə işin yüzünü atıb gəlib mənə burada video çəkir. Allah razı olsun, sağ olun, inşallah şey yaxşı olun.